Dövlət Məşğulluq Xidmətinin təşkilatçılığı ilə keçirilən Əmək Yarmarkasına rayonda fəaliyyət göstərən 13 idarə, müəssisə və fiziki şəxs tərəfindən 330 boş iş yeri çıxarılıb. Gün ərzində davam edən yarmarkada 400-ə yaxın iş axtaran vətəndaş iştirak edib. Bu təşkilata gəlib özümü təqdim elədim və iş axtarıram. Bu kənd təsərrüfatı işlərlə maraqlandım, özümə uyğun bir iş tapdım. Bugünkü Əmək Yarmarkasına çox təşəkkür edirəm ki, mənə iş yeri təşkil elədilər və qaz idarəsinə mənə göndəriş verdilər. Rayonumuzda iş elanları ilə tanış oldum və buradakı bugünkü yarmarkaya dəvət aldım və gəldim. Buradakı işlərlə tanış oldum. İnşallah özümə uyğun bir iş seçim və bunu həmən yerin sahibkarları ilə danışıb, həmən imkan olsa orada işləmək fikrim var. Azərqaz İstehsalat Birliyi, Su Kanal İdarəsi, Fındıq Emalı Müəssisəsi yarmarkaya daha çox iş yerləri çıxarıblar. İş yerləri üçün təklif olunan əmək haqqının məbləği 150 manatdan 2000 manata dək təşkil edib. Bundan əlavə 10 nəfər peşə hazırlığı kursuna göndərilib. Özünü məşğulluqla bağlı isə 20-25 nəfər qeydiyyata alınıb. İndi 400-dən artıq müraciət eləyən var. Ötən illərlə müqayisədə görünür ki, çoxdur və iş yerləri, təklif olunan iş yerlərinin sayı da 300-dən artıqdır. Yarmarkanın yekununda 140 nəfər işə düzəlmək üçün göndəriş alıb. Pərvanə Mustafayeva, Vüsəliyə Cərçiva, Bəşir Rəhimov, Zaqatala.